Hoş gördük değerli izleyiciler, aziz dostlar. Reaksiya TV'nin efirində siyasi reaksiya verilişinin növbəti canlı yayın buraxılışıdır. Hamınızı salamlayır və öncədən hamınızdan xahiş edirəm ki, bizə dəstək olun. Dəstəyiniz yalnız bir cürədir, yayınları bəyənib paylaşmalı ola bilər. Bu, inanıram ki, bu dəstəyi hamınız bizdən əsirgəməyəcəksiniz. Çünki gün ərzində bir neçə dəfə canlı yayınlarda oluruq. Bu dəstək də sadəcə bəyənmədir, izləyirsinizsə aşağıda bəyənmə işarəsi var, onun üzərinə vuraraq yayımı bəyənə bilərsiniz. Deməli, bugün ermənilərin növbəti terror aktı. Bunu elə belə qiymətləndirmək lazımdır və qeyd edeyim ki, bugün ilk bəyanat yayanlardan və beynəlxalq təşkilatlara müraciət edənlərdən biri də bizim Reaksiya Media Qrupu olub və biz beynəlxalq təşkilatlara müraciət göndərmişik ermənilərin təxribatı ilə bağlı, terror aktı ilə bağlı və xəritələrin Azərbaycan tərəfinə verilməsi ilə bağlı. İki həmkarımız və bir sürücü, bir nəfər isə Kəlbəcər rayonunun Səfid Məmsə Suzluq kənd icra nümayəndəsinin mavini minaya düşüblər və 3 nəfər həlak olub, şəhid olub, bir nəfər yaralı vəziyyətdədir. Biz niyə adekvat deyilik? Baxın, bu hadisə oldu deyənə başladıq hamımız bəyanatlar verməyə, beynəlxalq təşkilatlara müraciət eləməyə. Vaxtında eləmək lazımdır. 6 ay keçib 10 noyabr bəyanatından hələ də ermənilər bu xəritələri Azərbaycana verməkdən boyun qaçırırlar. Eyni zamanda bilirsiniz ki, bu günlərdə də 3 tərəfli işçi qrupundan da imtina etdilər. Nəyə görə? Bu Zəngəzur dəhlizinin açılmasına görə. Yaxın dəqiqələrdə bu mövzunu müzakirə edəcək Ümid Partiyasının sədr mavini Tamilla Qulami ilə. Xoş gördük Tamilla xanım. Xoş gördük Zahir bəy. Mən də sizi və Reaksiya TV izləyicilərini salamlayıram. Kəlbəcərdə minaya düşən jurnalist dostlarımızdan Allahdan rəhmət diləyirəm. Yaralılara şəfa arzulayıram. Təəssüflər olsun ki, nə qədər ki Cənubi Qafqazda bu kimi hadisələr baş verirsə, bunda səbəbkarı yenə də qeyd edeyim, Rusiyadır və Rusiya təxribatlarının sayəsində, Rusiyanın dəstəyi sayəsində də erməni təxribatlarının şahidi oluruq. Mina xəritələrinin verilməsi ilə bağlı fikir səsləndirdiniz. Mina xəritələrini əldə etsək ermənilərdən dəqiq məlumat olacaqmı? Bunun özü belə şübhə altındadır. Bilirsiniz ki, Kəlbəcərdəki bu baş verən faciə ilə əlaqədar olaraq Respublika Baş Prokurorluğu bəyanat yaydı, cinayət işi qaldırdığını dedi. Amma nə zamana qədər bu cinayət işlərini qaldıracaq və biz o cinayət işindən arayıqa da qaldırmışıq. Bəli, nə zamana qədər erməni təxribatları davam edəcək? Ondan əlavə, niyə görə həmin ərazidə, biz bilirik ki, həmin ərazidə nəzarət mexanizmi var, yəni belə bir təqdimat var ki, təhlükəsizlik təmin olunur, nəzarət var həmin ərazilər üzərində. Amma nədən bu iki jurnalist və digərləri həmin əraziyə gedərkən minaya düşənlər, niyə görə bunların təhlükəsizliyi təmin olunmur? Kim verəcək buna cavabı? Hansı qurumlar buna cavab deyirlər? Hər dəfəsində erməni təxribatı deyib də bunun üzərindən keçməliyikmi? Erməni kəşfiyyat qrupunun təxribatı deyib də bu məsələlərə bu qədər göz yumub bəyanatlar sərgiləməklə kifayətlənməliyikmi? Xeyr. Ona görə də Azərbaycan hakimiyyəti təcili surətdə həmin ərazilərdə bilirsiniz ki, 30 il işğal altında olduğuna görə ermənilər və xüsusi səlahiyyətlilər, qurumlar, xüsusi qurumlar həmin əraziləri qarış-qarış tanıyırlar, hər nöqtəsinə qədər tanıyırlar və minalar bastırıblar həmin ərazilərdə. Təəssüflər olsun ki, indiyə qədər Azərbaycan hakimiyyəti artıq baxın 10 noyabrdan bu yana qədər aylar keçib, bugün sabah artıq il olacaq, amma bizim hələ də təhlükəsizliyimiz təmin olunmayıb. Ayrıca bu tədbirlər keçirilərkən həmin ərazidə çəkiliş aparan əməkdaşlar, jurnalistlər əgər həlak olurlarsa, o ərazilərə köçən cəmiyyət, o ərazilərə köçən Azərbaycan vətəndaşı niyə narahat olmasın ki? Bugün həmin Azərbaycan vətəndaşının mən o ərazilərə gedib yaşayasam, təhlükəsizliyim nə dərəcədə təmin olunacaq kimi suallarına Azərbaycan hakimiyyətinin cavabı varmı? Yəni, buna görə də mütləq şəkildə Azərbaycan hakimiyyəti, Azərbaycanın mövcud iqtidarı əhalinin, həmin ərazilərə gedənlərin təhlükəsizliyin təmin olunması istiqamətində ciddi işlər aparmalıdırlar, sürətləndirməlidirlər həmin işləri. Bu yaxınlarda sizin efir vasitəsilə də partiyamızın sədri İqbal Ağazadə bu kimi təxribatların qarşısının alınması üçün beton sədlərin ərazidən sərhədlərimiz boyunca Zəngilandan Kəlbəcərə qədər sədlərin çəkilməsini tələb edib ki, ən azından həmin sədlər çəkildikdən sonra bu kimi hadisələr baş verərsə,
onu sənədli faktlarla artıq beynəlxalq təşkilatların beynəlxalq cinayət məhkəməsinin qarşısında onu biz təqdim edə bilərik. Amma nədənsə Azərbaycan hakimiyyəti yenə də bu məsələdə ləngir və itirdiyimiz vətəndaşlarımız olur. Bilirsiniz, baxın, deyə, hər şeydə hakimiyyətdə ittiham eləyirik də. Amma biz, misal üçün, söhbət vətəndaş cəmiyyəti nümayəndələrindən gedir, qeyri-hökumət təşkilatlarından. Mən bayaq eşitdim ki, artıq qeyri-hökumət təşkilatlarında Dövlət Dəstəyi Agentliyində Azay Quliyevin rəhbərliyi ilə qeyri-hökumət təşkilatlarının toplantısı keçirilib, eləmi? Toplantısı keçirilib və bununla bağlı beynəlxalq təşkilatlara müraciətlə bağlı fikirlər səsləndirilib. Siyasi partiya olaraq, misal üçün, siyasi partiyalar nə etməlidirlər? Əslində, bu məsələlərdə siyasi partiyaların edə biləcəyi çox işlər var o məqamda ki, Qarabağ məsələsində mütləq şəkildə Azərbaycanın mövcud iqtidarı siyasi partiyalarla iş birliyinə girməlidir. Niyə görə? Bütün ümumi küsləri kənara qoyub, necə ki bizim təkliflərimiz vardı, 10 noyabr sazişindən sonra Azərbaycan hakimiyyətinə biz sənədlər təklif etmişdik. Kifayət qədər punktlar var idi ki, təkliflər irəli sürmüşdük ki, işğaldan azad edilən torpaqlarımızda, minadan təmizlənmə sahəsində, əhalinin köçürülməsi sahəsində, bütün bu sahələrlə bağlı biz hakimiyyətə təkliflər irəli sürmüşdük. Təəssüflər olsun ki, aylardır hələ də bu təkliflərimiz həyata keçməyib. O təkliflərin həyata keçməsi əslində Azərbaycan insanını, Azərbaycan vətəndaşını qorumaq üçündür. Baxın, o ərazilərdə Ermənistanın kəşfiyyat qrupu istədiyi zaman keçə bilir, bu cür təxribatlar demək, törədə bilir, necə ki Azərbaycan Respublikasının baş prokurorluğu belə bəyanat verərkən erməni təxribatı adlandırıb bunu. Ermənilərdən gözlədiyimiz mahiyyəti, ermənilərin mahiyyəti zaten budur. Biz ermənilərdən bunu yenə də bayaq qeyd etdiyim kimi erməni təxribatıdır deyib də bununla kifayətlənməliyikmi? Yox, Azərbaycan hakimiyyətinin üzərinə getməkdən məqsədim o idi ki, bu kimi məsələlərdə verilən təklifləri ən azından dəyərləndirməlidir. Əgər verilən təkliflər dəyərləndirilmirsə, yəni bu kimi halların olması da qaçılmazdır. Azərbaycanın hakimiyyəti, siyasi institutlar, vətəndaş cəmiyyətləri, kütləvi informasiya vasitələri hər biri birlik olub bu problemlərin həlli üçün birgə çalışmalıyıq. Yəni ona görə də bu təhlükəsizliyin təmin olunması istiqamətində səlahiyyətlər kimin əlindədirsə, Azərbaycan iqtidarının. Verilən təklifləri ən azından dəyərləndirməlidir. Çünki biz də bu istiqamətdə Azərbaycanın və onun vətəndaşlarının təhlükəsizliyinin təmin olunması üçün çalışırıq. Baxın, Kəlbəcərdən söhbət düşmüşkən biz Kəlbəcərə 10 gün vaxt vermişdik də, yadınıza gəlirmi? Buna ilk etiraz edənlərdən də biri biz idi, bizim kanalda da var, axtarıb tapa bilərsiniz. Kəlbəcərə niyə 10 gün vaxt verdik? Bu minalar da həmin o 10 gün müddətində bastırılan minalardır. İhtimallar var ki, bəli. Bəli, elə həmin o minalardır. Mən istəyirəm bir xəbər var, onu oxuyum sizinlə də. Deməli, həmin minalar 10 günlük güzəş müddətində bastırılıb. Bugün Kəlbəcərdə xidməti fəaliyyətlərini yerinə yetirən jurnalistlərin minaya düşərək həlak olmasından sonra ermənilərin 30 illik işğal dövründə minaladıqları ərazilərin xəritələrini Azərbaycan tərəfinə verməməsi və erməni diversantlarının Azərbaycan torpaqlarına keçərək yollarda mina bastırması ictimai müzakirələrə səbəb olub. Qafqaz İnfo xəbər verir ki, Azərbaycan ictimai siyasi sferasında yer tutan şəxslər də bu məsələyə reaksiya veriblər. Real Partiyasının sədri İlqar Məmmədov bildirib ki, ermənilər həmin minaları sonradan orada bastırıblar. Susuzluq kəndi Kəlbəcər rayonunun ərazi dərinliyində yerləşir deyə işğal dönəmində orada mina bastırmağın ermənilər üçün heç bir məntiqi yox idi. Həmin minalar müharibədən sonra Ermənistana ərazidən çıxmaq üçün verdiyimiz əlavə 10 güzəş günlərində bastırılıb. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli qeyd edib ki, bu hadisədən sonra Azərbaycan hakimiyyəti minalanmış ərazilərin xəritələrinin verilməsi üçün Ermənistana qarşı ciddi beynəlxalq kampaniya başlatmalıdır. Tanınmış jurnalist Xədicə İsmail ingilis dilində status yazaraq bildirib ki, erməni silahlı qüvvələri minalanmış ərazilərin xəritələrini verməkdən imtina edir. Keçən həftə ərzində bir qrup erməni silahlısı tutulmuşdu. Azərbaycan rəsmiləri onların mina yerləşdirdiklərini bildirdi. Ermənistan tərəfi isə dırnaqarası mühəndislik işlərlə məşğul olduqlarını iddia etdilər. Baxın, artıq bu həqiqətən də ciddi bir ictimai müzakirəyə səbəb olub.
bu məsələ. Biz niyə ermənilərdən bu xəritələri niyə ala bilmirik? Mən başa düşmürəm. Bu Fransa o yandan, Amerika bu yandan, Rusiya bu yandan, digər ölkələr hamısı ermənilərdən danışır. Ermənilərin haqqı belə, falan əsirlər belə. Bax, həmin əsirlərin bastırdığı minaya bugün Azərbaycan şəhid verdi və Azərbaycan mətbuatı şəhid verdi, mən deyərdim. Bu elə Azərbaycan mediası adına idi. Eyni zamanda bu 44 günlük vətən müharibəsində və sonrakı mərhələdə bizim Azərbaycan mətbuatı ilk şəhidini verdi, belə deyərdik. Çünki qeydə alınmamışdı bizim jurnalistlərin müharibə dövründə hər hansısa bir xəsarət alması və yaxud yaralanması. İlk şəhidimiz idi ki, biz bunu verdik. Niyə hələ də səssiz qalırıq? Adekvat deyilik. Bu məsələ bu deyə. Dəyərli izləyicilər, siz mütləq yayımı bəyənin və paylaşın ki, daha çox şəxs izləyə bilsin. Buyurun. Demək, əslində, baxın, Ermənistan, bu yaxınlarda Ermənistanın keçmiş başnaziri, namizəd parlament seçkilərində namizəd olan Paşinyan Fransaya səfəri olmuşdu. Fransaya səfəri ərəfəsində Makronla görüşündə üçtərəfli müqavilədən imtina etməsi ilə bağlı fikirlər səsləndi və daha doğrusu üçtərəfli müqavilənin effektiv olmadığını Makronla görüşdə qeyd etmişdi. Yəni, bu nə deməkdir? Artıq Rusiyaya bir mesaj idi Paşinyan tərəfindən ki, həmin üçtərəfli müqavilə effektiv deyil, faydası yoxdur və ona görə də bundan imtina ilə bağlı fikirlər səsləndirmişdi. Və bu kimi məsələlərdə Cənubi Qafqazda Rusiyaya qarşı çıxan Paşinyan istər-istəməz qərbə meyil, biz bilirik ki, Paşinyan qərbpərəst bir siyasətçidir və Ermənistanı qərbə inteqrasiya etmək yönündə fəaliyyət göstərir və Qərbə inteqrasiya etdiyi ərəfədə də artıq beynəlxalq gücləri Cənubi Qafqaza cəlb etmək istəyir. Bəli. Biz isə nə edirik? Biz yenə də Rusiyanın bir növ ətəyindən yapışıb qalmış kimi görünürük. Bəli. Beynəlxalq və beynəlxalq təşkilatlarda ikili standartlarda günahlandırırıq. Hərbi əsirlərin qaytarılması ilə bağlı, Ermənistanın hərbi əsirlərin qaytarılmasına bağlı Azərbaycanın qanunverici orqanı Milli Məclisində bilirsiniz ki, etiraz məktubu olmuşdu. Həmin yazda niyə görə ermənilərin hərbi əsirləri ilə bağlı, cümlə olaraq hərbi əsir niyə görə biz dedik ona? Bunlar terrorçu qüvvələrdir. 10 noyabr sazişindən sonra Azərbaycan ərazisinə gedib də təxribat törədənlər hərbi əsirlər deyillər. Hərbi əsir ola bilməzlər. Yəni bunlar terrorçu qüvvələrdir və Azərbaycanda həmin Azərbaycan ərazilərində terror hadisəsini törədənlərdir. Baxın, sülhməramlı qüvvələr, Rusiyanın sülhməramlı adı altında qüvvələri həmin ərazilərdə yerləşiblər. Nədən bu təxribatların qarşısını almaq yönündə bir iş görmürlər? Və qeyd etdiyiniz kimi biz də videolar yayınlanmışdı. Demək, həmin torpaqlarda şəhidlər vermişdi kifayət qədər və o şəhidlərin ərazilərdən götürülməsində mina təmizləyənlərlə birlikdə gedib o şəhidlərimizin nəşlərini götürürdülər. Həmin ərəfədə bir çəkiliş gedirdi. Həmin çəkilişdə nəyə fikir vermişik? Təsəvvür edin ki, bizim əskərlərimiz irəli gediblər. İrəli getdikləri zaman 2 kilometr bəlkə də yaxınlığında, 1 kilometr yaxınlığında onlar şəhid olmuşlar. Yəni atışma sayəsində. Orada baxırıq ki, adamlar çox çətinliklə o əraziləri keçirlər ki, həmin qarış-qarış çətinliklə keçirlər ki, o şəhidləri götürsünlər oradan. Təsəvvür edin ki, o minalar sonradan qeyd etdiyiniz kimi sonradan bastırılmış minalar idi. 10 gün ərəfəsində biz onlara ki, fürsət vaxt vermişdik köçürməyə, erməni tərəfi Rusiyanın da köməyi vasitəsilə həmin ərazilərdə yeni minalar bastırmışdı. Biz bugün deyirik ki, ermənilər minaların xəritəsini bizə vermirlər. Qeyd etdiyim kimi, Əcəba biz ermənilərdən o minalanmış ərazilərin xəritəsini alsaq buna inanmalıyıq mı? Mütləq şəkildə aidiyyatı qurumlar, bu qədər bizə təşkilat var, mina təmizləyənlər dəvət etmişik. Biz özümüz də hətta İqbal bəyin çıxışında hakimiyyətə təkliflər paketi ki, təqdim etmişdik. Orada da qeyd etmişdik ki, xarici ölkələrdə mina təmizləyənləri cəlb etmək lazımdır bura ki, xarici şirkətləri cəlb etmək lazımdır ki, ən azından onlar beynəlxalq təşkilatlarda da, beynəlxalq aləmdə də göstərsinlər ki, Azərbaycan Cənubi Qafqazda sülhün təminatçısıdır. Ermənistan Cənubi Qafqazda ixtişaşlar yaradır və demək sülhün təminatçısı deyil, barışın təminatçısı deyil. Biz bu vasitələrlə istifadə etməliydik beynəlxalq aləmə bu kimi demək
tədbirlərin görülməsində, istər lobbiçilik olsun, istər təbliğat olsun, bütün sahələrdə, bütün fürsətlərdən biz istifadə etməliyik. Bugün Paşinyan bütün fürsətlərdən istifadə edir. Bugün Paşinyan Fransaya niyə görə səfər etmişdi? Fransaya səfər etməyin əsas məqsədlərindən biri həm də odur ki, seçkiyə hesablanmırdı. Çünki bu günlərdə demək, Ermənistanda müxtəlif ölkələrə qarşı olan münasibətlərin sorğusu keçirilmişdi. Həmin sorğunun nəticəsində də Fransanın payına çoxluq faizi düşdü. Bəli. Ermənistan əhalisi 44 günlük savaşda Fransanın dəstəyini aldığına görə, ona görə də Ermənistan əhalisi Fransaya olan müsbət yanaşmasını demək göstərdi, simpatiyasını göstərdi və təsəvvür edin ki, Paşinyan həmin xalqın maraqlarını müdafiə eləyərək qərbə doğru addımlar atır. Ermənistan vətəndaşını qərbə aparır, demokratikləşmə, demokratik seçkinlərin keçirilməsidir, məhkəmələrin azad olunmasıdır, məhkəmələrin azad olunmasına bağlı, müstəqil olunmasına bağlı. Ermənistanda bunu qəbul etsək də, etməsək də, təəssüf ki, Ermənistan bu istiqamətdə irəliyir. Azərbaycan daxildə nə edir? Azərbaycanın daxildəki problemləri, sosial-siyasi, iqtisadi problemləri də bizə ikili standartlarla yanaşdığını iddia etdiyimiz qərb fürsət kimi istifadə edir və göstərir ki, daxilindəki bu problemlər sənin var. Məsələn, biz Qarabağ üzərindən problemləri haqqımızı tələb ediriksə, Qarabağ üzərindən haqqımızı tələb etməyin kənara qoyurlar, qərb dünyası, beynəlxalq aləm bizim daxilindəki problemlərimizi həll etmək üçün bizim üzərimizə gəlir, bizə təzyiqlər göstərir. Amma Rusiyanın cəngindən qurtarmağa çalışan Ermənistan çox rahat şəkildə qərbə inteqrasiya eləyir, biz isə qaldığımız yerdə sayırıq. Yəni, öz yerimizdə sayırıq. Bir addım irəli, iki addım geri. Ona görə də 44 günlük savaş ərəfəsində biz dəfələrlə bunu qeyd etmişik ki, hərb meydanında qazandığımız uğuru masada itirə bilmərik. Həmin o sədlərin çəkilməsi, təhlükəsizliyin təmin olunması mütləq şəkildə hakimiyyət demək, həyata keçirməlidir. Həyata keçirmədiyi müddətcə də bu kimi faciələri biz niyə görə, nədən yaşamalıyıq ki, Azərbaycan insanı da Qarabağ ərazisinə qayıtmaqda narahatlıqlar ifadə eləsin. Aydın da daha bir məlumat var. Avrop Şurası komissarından azad edilmiş ərazilərin minalardan təmizlənməsinə çağırış olub. Avrop Şurası İnsan Haqları üzrə komissarı Dünya Mijatović Twitter hesabında bugün Kəlbəcərdə media mənsublarının minaya düşərək şəhid olmaları ilə bağlı paylaşım edib. Qafqaz Info xəbər verir ki, o bildirib ki, münaqişənin təsirinə məruz qalmış ərazilər təcili olaraq minalardan təmizlənməlidir. Kəlbəcərdə ikisi media mənsubu olmaqla 3 nəfərin ölümü və bir neçə nəfərin yaralanması ilə nəticələnən mina partlayışı Dağlıq Qarabağda münaqişənin təsirinə məruz qalmış ərazilərin beynəlxalq əməkdaşlıq vasitəsilə minalardan təmizlənməsinə təcili ehtiyac olduğunu göstərir deyə Avropa Şurası komissarı vurğulayıbdır. Bunu bir ən azından faydalı bir bəyanat kimi dəyərləndirə bilərik və bunların üzərinə mütləq şəkildə, bax, bizim əsas məqsədimiz kütləvi informasiya vasitələrinin, siyasi institutların, beynəlxalq təşkil, daha doğrusu vətəndaş cəmiyyətlərinin dayanmadan özümüz Müdafiə Nazirliyindən, Baş Prokurorluqdan, Xarici İşlər Nazirliyindən məlumatlar almalıyıq. Bizi məlumatsız qoymaq olmaz. Erməni mətbuatının üzərindən siyasət aparmaq olmaz. Erməni mətbuatında təxribatlar da olacaq, provokasiyalar da olacaq. Ona görə ki, bugün 20 iyuna qədər bu kimi halların olması qaçılmazdır. Rusiyada, Ermənistanda Rusiyapərəst revanşist qüvvələr erməni mətbuatını öz xeyrinə ifadə etmək istəyəcək. Paşinyan komandası da öz xeyrinə etmək istəyəcək. Biz orada baş verən bu hadisələrdə ən azından Azərbaycanda biz erməni mətbuatından informasiyalar almalı deyilik. Məlumatsız qaldığımıza görə artıq başlayırıq erməni mətbuatından oxumağa ki, harada nə baş verdi, hətta bu sərhədlərin bərpası, xəritəmizi bərpa etdiyimiz istiqamətdə xatırlayırsınızsa, gərginlik, kifayət qədər gərginlik yaşadı, hətta Macron onunla bağlı bəyanat verdi. O bəyanatdan sonra Xarici İşlər Nazirliyi bəyanat verdi ki, biz öz sərhədlərimizi bərpa edirik, Ermənistan ərazisinə girmirik. Bax, gəlin belə danışaq. Ermənilər bu üç tərəfli işçi qrupundan imtina elədilər. Bildiniz də, mən əvvəlcə də bunu dedim. Biz nəyi gözləyirik? Laçın dəhlizi niyə hələ də bağlanmır? Niyə bunu anlaya bilmirəm. Yəni, əgər bir tərəf imtina eləyibsə, bəs bir tərəfli mi qaldı bu bəyanat? Bax, yenə də bu məsələdə Laçın dəhlizi ilə bağlı Laçın dəhlizinə gələnə qədər o qədər kifayət qədər problemlərimiz var ki, dünya qarşısında, Rusiya qarşısında cavabdeh olacağımız nədənsə Azərbaycan hakimiyyəti öhdəliklər götürür üzərinə.
həll edə bilmədiyi öhdəliklər üzərinə götürür və özünün Birləşmiş Millətlər Təşkilatının demək 4 qətnaməsinin çərçivəsində öz haqlarımızı nədənsə tələb eləyə bilmirik. Baxın, Zahir bəy, beynəlxalq təşkilatlarda təəssüf ki, Azərbaycanın haqqını müdafiə eləyən torpaqlarımızın, demək, sərhədlərimizin haqqını verə biləcək bir hakimiyyət nümayəndəmiz demək olar ki, yoxdur. Biz Azərbaycanda oturub bəyanatlar veririk sadəcə olaraq. Və ermənilərin bu kimi təxribatlarına qarşılıq adekvat deyil. Yox, Rusiyadan bu niyə imtina eləmirik? Bax, bu mina bir yandan. Bax, bu bizim bugün həmkarlarımızın minaya düşərək şəhid olmaları. Digər yandan gündə bir diversant göndərilir. Səbəblər çoxdur, hansı ki, rahat şəkildə İndi bizim ən əsas vacib əlimizdə əsasdır ki, bunlar işçi qrupundan 11 yanvarda imzalanan müqavilədən imtina ediblər. Söhbət 11 yanvardan gedir, dəyərli izləyicilər, 10 noyabrdan yox. 10 noyabr sadişindən deyil. Bəli. İndi bizim əlimizdə əsas var da, niyə imtina eləmir ki, Rusiya, sən bacarmadın da bunu, qardaş, çəkil də qırağa da, bunu niyə eləmirik? Azərbaycan gözləmə mövqeyindədir. Nəyi gözləyirik, kimi gözləyirik? Nəyi gözlədiyini Azərbaycan hakimiyyəti nümayəndəsinə cavab versələr daha yaxşı olar, amma onlar anlamalıdırlar ki, bugün bu Azərbaycanın zərərinə işləyir, dayanmadan. 20 noyabrda, üzr istəyirəm, 20 iyun növbədən kənar parlament seçkilərinin Ermənistanda keçirilənə qədər Azərbaycan yol xəritəsi cızmalıydı. İndiyə qədər Cənubi Qafqaza nə edəcək, necə edəcək? İlkin növbədə biz dəfələrlə bunu qeyd etmişik ki, Azərbaycan nəhayətində hərbi mundirini çıxartmalıdır və bütün dünyaya mesaj verməlidir ki, biz Cənubi Qafqazda sülhün təminatçısıyıq. Biz hərbi mundir giyinməmişik, bizdə yoxdur ki, biz onsuz da Azərbaycan tərəfi deyir, ümumiyyətlə silahdan istifadə eləməyin. Silahdan ümumiyyətlə hərbi mundirin çıxarılmasında bunu göstərməliyik ki, və nəhayətində Cənubi Qafqazda sülhün təminatçısı kimi biz görünməliyik, barışı sülhü və ermənilərin bu təxribatlarını sərhədlərimizdə nə edirik biz? Beynəlxalq təşkilatlarda, beynəlxalq informasiya vasitələrində bu kimi halların təbliğatı nə dərəcədə doğrudur? Bir dəfə, məsələn, adicə Fransa ilə bağlı, Fransanın Qarabağla bağlı bəyanatlarında Azərbaycanın Fransadakı səfiri Rəhman Mustafayevi ümumiyyətlə tanıyan varmı? Kimdir o? Mən birinci dəfə deyişdim. Onun bir şəkilini tapın, yəni, Rəhman Mustafayevi tanıyan varmı? Ümumiyyətlə onun bu məsələ ilə bağlı hər hansısa bir bəyanatını, hər hansısa bir fikrini eşidən varmı? Azərbaycanı başqa ölkələrdə təmsil edən səfirlərin əksəriyyəti Azərbaycandan. Hansı bir dənə Zəhmət Hanım, budurmu? Bəli. Bu adamdır. Rəhman Mustafayev. Mən ilk dəfədir bunu gördüm. Yəni təsəvvür edin ki. Bəli, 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 odur. Bəli, davam edirik. Və təsəvvür edin ki, məsələ nədən ibarətdir? Burada vurulub getmiş səfirlər orada öz həyatlarının təminatı, öz bizneslərini qurmaqla məşğuldurlar. Azərbaycanın mənafiyini müdafiə etmirlər. Heç bir səfir demək olar ki. Hansı bir səfiri misal gətirə bilərsiniz ki, Azərbaycan vətəndaşının haqlarını müdafiə etsin? Rusiya, yaxın olan Rusiyada, demək, problemli olan ərazidən söhbət gedir də. Yəni, mövzu problemli olan ərazi Rusiya bizə qarşı olan məsələdən söhbət gedir. Rusiyada yaşayan bizim soydaşlarımızın hansı problemini pulaq edilməli? Bunu göstərir Rəhman Mustafayevi tamaşaçılar. Baxın, Fransada bizim səfirimizdir. Heç bunu heç kim tanımır. Fransa ilə də Azərbaycan əlaqələri bəllidir. Buyurun, bu da bizim səfirimizdir. Bir dəfə ümumiyyətlə... Birinci dəfə də ümumiyyətlə eşitdim adını. Yəni, bilirsiniz, məsələ burdan ibarətdir ki, nahaq uğrunda dava aparmaq lazım deyil, haqq uğrunda dava aparmaq lazımdır. Ona görə qeyd etdim ki, biz bu Fransa Macronun sərhədlərlə bağlı səsləndirdiyi bəyanatda internet araşdırmaları etdik. Görəsən, Azərbaycanın Fransadakı səfirliyindən hər hansı bir məlumat çıxdımı? Yəni, diaspora, təbliğat, lobbiçilik, səfirlərin işi hansısa bir tədbiri keçirdib gedib yeyib içməkdən məşğul ibarət olmalı deyil. Qarabağ savaşında Azərbaycan daxildə savaşdı, xaricdə vətəndaşlarımız savaşdı. Amma Azərbaycan iqtidarının səlahiyyətli nümayəndələri digər xarici ölkələrdə necə mübarizə apardı? Hansısa birini biz misal gətirə bilərikmi ki, məsələn, Rusiyada Polad Bülbüloğlu mübarizə apardı, digər ölkələrdə başqa səfirlərin, yəni bunların hamısını ən azından Azərbaycan hakimiyyəti nəzərə almalıdır ki, Polad biz gəmidə... Polad müəllim ümumiyyətlə ayrıca bir problemdir, doğrudan da. Bu, Polad müəllimi, valla, hakimiyyət nümayəndələri deyir, yox, o çox yaxşı işlər görür, neyini, mən bilmirəm Polad müəllim hansı işləri görür. Yaxşı işləri ən azından nümayəndə kimi göstərmək olar. Polad müəllim Azərbaycan mədəniyyətində, hə, onun xidmətləri var, rəhmətli Bülbül atası,
Bülbül müəllimin. Hər kəsin özünə görə məncə dəyərləndirmək mənasıdır. Amma mədəniyyətdə təbii ki, Bülbül Azərbaycan mədəniyyətinin belə deyək də dəyərlərindən biridir. Bunu biz heç birimiz dana bilmərik. Eləcə də Polad müəllim də ola bilər. Amma diplomat kimi, səfir kimi Polad müəllim nə mən Rusiyadan bilirsiniz nələr eşidirəm. O in eşidirəm ki, Rusiyada orada konkret regionlar var. Oradan rüşvətlər yığılır, nələr eləyir. Bu viza məsələlərində əməlli başlı alverxanadır Rusiya. Bir vətəndaş tapılarmı ki, desin mən Polad Bülbüloğluna yaxınlaşdım. Onun səlahiyyəti çərçivəsində hansısa bir problemi həll elədi. Məsələ tək Polad Bülbüloğlunda deyil. Bizim şəxslərlə, fərdlərlə heç bir işimiz yoxdur. Amma o şəxs fərd öz vəzifə səlahiyyətlərini doğru düzgün yerinə yetirmirsə, biz buradan onu tənqid edəcəyik və Azərbaycan hakimiyyəti nəhayətində anlamalıdır ki, biz hər birimiz bir gəminin içindəyik. Anladım, daxildə bu problemləri yaradırsınız, insan haqları problemləri var, sosial, siyasi, iqtisadi problemlərimiz var, məhkəmələrimiz azad deyil, demokratik seçkilər keçirtmirsən, keçirtmirsən, heç olmasa xarici ölkələrdə lobbiçiliyi təbliğatın yüksək səviyyədə apar ki, sabahsı gün biz burada oturub da və cəmiyyətin üzərinə də gedib də Avropanın ikili standartlarından danışmayasan. Avropanın ikinci standartlarının olması çox normaldır. Ermənistanın acınacaqlı bir haldır ki, bunu etiraf etməliyik ki, Ermənistanın lobbisi çox rahat şəkildə istədiyini eləyir. Sadəcə, Azərbaycan çox zaman rahat və arxayın olub. Düşünür ki, bu mənimdir, mən bundan insanın xisləti belədir. Deyir ki, bu mənim əlimdədirsə, onun dəyərini bilsəm də olar, bilməsəm də olar, zaten mənimdir. Amma ermənilər əldə olmadığına iddia edirlər və özünün olmadığını iddia edirlər və həmin məsələlərin üzərindən də mübarizə apararaq həmin bir şeyi, siz natamamlıq kompleksi var, həmin istədiyini əldə etmək üçün hər şeydən keçəcək. Ermənistanın xarici ölkələrdə sənətçisi də, idmançısı da, necə deyim, bütün sahələrdə çalışanların hər biri çəkici bir yerə vurur. Niyə bu belədir? Onu da Azərbaycan hakimiyyəti düşünməlidir. Səbəbi odur ki, Azərbaycan hakimiyyətinin küstürüb yola saldığı xarici ölkəyə vətəndaşı, məmuru, vətəndaş tərbiyəsi görməmişik, biz dövlət tərbiyəsi görməmişik. Dövlət baba heç bir zaman bizi, necə deyim, qalmaza qalmayıb deyə. Ona görə də buradan küstürülüb gedənlər şəxslərini müdafiə edəcəklər, dövləti vətəni deyil. Çox ciddi məsələyə toxundunuz. Dövlət anlayışına, dövlət təfəkkürünə, o dövlət baba anlayışına doğrudan da elə indi güya necə? İndi də elə mən eşidirəm ki, yenə də adamlar şantaj olunur, təhdid olunur. Olmaz ey bunlar, vallahi olmaz ey. Bu dövlət qucaq açmalıdır, hər bir vətəndaşını qucaqlamalıdır. İlin günün bu vaxtında hər tərəfdən düşmənlə əhatə olunmuşuq. Dünya bu yandan gəlir üstümüzə, bu yandan erməni təxribatları, terror hadisələri, o yandan Rusiya. Bizim indi bir çıxış yolumuz var ki, bir olmaq, bir və həmrəy olmaq, bir və həmrəy olmaq. Və məsələ bilirsiniz nədir? Zahar bəy, təsəvvür edin ki, adi bir misal gətirim. Bir evin içində ata, ana və övladlar olanda həmin övladlar evi tərk edirsə, küsüb gedirsə, burada suçlu kim olur? Təbii ki, valideynlər olur. Biz valideynlərin üzərindən, yəni fərd kiçik miqyaslı olanları nəzərə tutmuram, ümumilikdə söhbət gedir ondan. Və dövlətin içində əgər Prezident bütün vətəndaşların prezidenti olmağı iddia edirsə, olacağını iddia edirsə, mütləq şəkildə iqtidarından, müxalifətindən asılı olmayaraq bütün vətəndaşlarına sahib çıxmalıdır. Prezident hansısa bir partiyanın prezidenti olmalı deyil, Azərbaycanın prezidenti olmalıdır. Ona görə də təəssüf ki, bizdə siyasi institut rəhbəri olaraq qalırıq. Ona görə də bu kimi problemlərlə rastlaşırıq və küstürüb yola saldığımız vətəndaşlarımız da özlərinin ən azından yaşamını xarici ölkələrdə təmin etməklə məşğul olduğuna görə onlardan biz vətən, millət sevgisini gözləyə bilmərik. Çünki içlərində təbii ki var, mən hər birinə aid etmirəm. Zaten buradan xarici mühacir, xaricə gedən nə qədər mühacirlərimiz oldu ki, 44 günlük savaşda hər biri demək olar ki, birlik nümayiş etdirdilər. Bəli. Hər biri insanları birliyə səslədi, dəstək verdilər, torpaqlarımızın işğaldan azad olunmasında dinindən, irqindən, milli məsuliyyətindən asılı olmayaraq hər biri birlik oldu. Amma sonradan nə baş verdi? Özünüz də şahid oldunuz ki, 27 sentyabrdan əvvəlki dönəmə qayıtdıq. Artıq ittihamlar başladı. Hakimiyyət nəhayətində anlamalıdır ki, Qarabağın zəfərini bir çox qismini əldə etdikdə biz torpaqlarımızı işğaldan azad etdik. Həmin o zəfərə arxalanaraq özünü sığortalayıb da Azərbaycan insanını yenidən 27 sentyabrdan əvvəlki vəziyyətə qaytarmalı deyil. Mütləq şəkildə Qarabağda şəhid olanların ailələrinə də, qazilərə də, vətəndaşına da, yəni Azərbaycanda təkcə şəhid ailəsi Qarabağ problemi deyil, yenə də qeyd etdiyim kimi hər zamanda bunu demişik, sizlər də səsləndirmişsiniz, bizlər də səsləndirmişik, ümumi vətəndaş problemi var. Nəhayətində daxildə bu problemlərin hər birini həll etmək lazımdır ki,
Avropa bizə ikili standartlarla yanaşmasın ki, sən ilk öncə öz daxilində problemləri həll et, ondan sonra xarici siyasətlə məşğul ol. Mən izləyicilərimizə aktiv olmağı səsləyirəm. Yayımı bəyənib paylaşmağı və rəylərdə yazmağı unutmayın. Roma Ağayev yazır ki, Polad Bülbüloğlu əla səfirdir. Mən Azərbaycana qayıtmaq üçün arayış istədim. Dedilər 40 dollar, amma tez almaq istəyirsənsə 80 dollar ver, 10 dəqiqə al, get. İroniya ilə, təbii ki, ironiya ilə yazılmış bir. Yəni ona görə qeyd etdim ki, əgər ondan razı olan biri varsa, heç olmasa çıxsın yazsın və yaxşı işlər görmək nəyə deyilir? Ümumiyyətlə hakimiyyətin vəzifəlisinin yaxşı iş görmək kriteriyası, meyarı nədir? Hakimiyyət üçün əsas meyar nədir? Vətəndaşa xidmətmi, yoxsa hakimiyyətə xidmətmi? Bəli, bu dövlət anlayışını geri döndürmək lazımdır. Biz 44 günlük vətən müharibəsində o anlayışı gördük. Datdıq ki, bu dövlətdir. Bax, bu dövlət belə olur. Hər kəs bir nəfər kimi birləşdi. O dəmir yumruq həmən o hər kəsin birliyidir. Bax, bugün də bizim yadınıza gəlir Tamila xanım, elə həmin müddətdə biz hamımız bunları deyirdik ki, bu mərhələdən sonraki, müharibədən sonraki çox ağır mərhələ olacaq. Və bu birlik həmrəlik həmin mərhələdə lazım. Bax, bugün lazımdır o birlik həmrəlik. Amma təəssüf edirəm ki, hakimiyyətin daxilində olan bəzi qüvvələr elə içimizdən və s. vilaxır, sanki bilərəkdən bu birlik parçalanma yaradır ki, Rusiyada rahat, bizim başımız həmin parçalanmaları qarışsın, sosial problemlərimizi həll etmək üçün, belə loru dildə desək, çörək pulu qazanmağa başımız qarışsın ki, siyasi hüququmuzdan imtina edirik ki, etiraf edirik ki, adamların çoxu siyasi hüququndan imtina edir ki, bugün internet televiziyaları vasitəsilə daha çox bu məsələlər müzakirə olunur və Azərbaycan iqtidarını tənqid etdiyimiz tərəflər də internet televiziyaları vasitəsilə deyil. Baxın, dövlət televiziyalarına baxırıq. Dövlət televiziyalarında nədir? Erməni təxribatı belə oldu, erməni bunu etdi, onu etdi. Ya Azərbaycan iqtidarı olaraq bunun qarşısına alınması istiqamətində hansı işləri görürük? Niyə görə, yenə də qeyd edirəm, iki şəhidimiz, jurnalist şəhidimiz, niyə görə ərazilər yoxlanılmadan, nəzarət edilmədən, təhlükəsizlik təmin olunmadan, nədən o əraziləri ayaqlarını basmadı? Tamila xan, mənə belə gəlir ki, onlar bu yeni ki, əsr biz götürdüyü terrorçuları həmin onların etdiklərinin nəticəsidir. Bax, bugün də bax, dünya deyir, ha, onları qaytarın. Bəli. Bax, bugün Azərbaycanda bunu belə qiymətləndirmək lazımdır. Ermənilərin növbəti terror aktı baş verib bugün. Bu terrordur və Azərbaycan xalqına qarşı bir terrordur. Baxın, biz burada danışırıq, mən istəyirəm izləyicilərimizi də oxuyayım. Buyur. Tural Zeynalov yazır ki, 2 aydır Krasnodarda qalmışam. Bax, Rusiyadan danışırıq. Rusiya Azərbaycan üçün çox önəmli bir yerdir. Orada Azərbaycanı təmsil edən adam da təpədən dırnağa Azərbaycanlı olmalıdır. Yəni, mən demirəm, təəssüflər olsun ki, adam təpədən deyil. Dırnağa rusdur. Çox təəssüf. Yəni, elə bir insanın oğlu olmaq, məsəl üçün gətirdik ki, atası sənətkarımızdır. Elə özü də böyük sənətkardır. Bəli, özü də sənətkardır. Amma nədən bu insan Azərbaycan insanı, vətəndaşını, yəni səfirsən, sən sözcüsüsən, sən Azərbaycan hakimiyyətinin orada vətəndaşının sözünü deyən adam olmalısan əslində. Nədir səni bundan uzaq tutan? Tamila xanım, sizcə, bax, Azərbaycan hakimiyyəti mən belə hiss eləyirəm ki, əsasən yerlərə dil biliyinə görə və həmin ərazini tanıdığına görə səfirlər göndərir. Nə dərəcədə doğrudur ki, misal üçün, rus dilini bilir deyə Rusiyada səfir olsun, ingilis dilini bilir deyənə Avropada geçsin, səfir olsun. Zaten dil bilmək çox normaldır. Xalqın dilini bilməyi onun işinə mani olur. İstəyirsən 5 dil bil, istəyirsən 10 dil bil, sən xalqın dilini bilirsən. Yox, önəmlidir mi bu dil bilmək? Heç bilməsin də tərcüməçi ilə danışsın. Təbii amma ürəyi Azərbaycanla döyülsün. Yəni, dil bilmək problemli deyil. Amma dili bilməyib də vətəndaşa xidmət etməmək problemdir. Məsələ budur, dili bilirsən lap yaxşı, işini də bil. Sistem elə qurulmalıdır ki, sən vətəndaşına xidmət etməlisən. Sən ora nə üçün göndəriblər? Öz biznesini, öz ətrafını genişləndirmək üçün göndəriblər? Yoxsa Azərbaycanın hakimiyyətin maraqlarını? Təəssüf ki, Azərbaycan hakimiyyəti bugün hakimiyyətdə qalmağın yollarını arayır. Dövlətin mənafiyini qormaq üçün deyil. Azərbaycan, biz Avropaya, Qərbə, Amerikaya ikili standartlarla, dəfələrlə bunu qeyd etdik, ikili standartla yanaşdığına görə şikayətlər edirik, bu istiqamətdə fikirlər, mövqələr sərgiləyirik. Amma unuduruq ki, onları bura gətirən səbəb nədir? Biz Azərbaycan hakimiyyəti, bugün biz seçkilərdə iştirak edə bilmirik. Bugün siyasi institutlar azad seçkilərlə, seçkidə iştirak edib, parlamentdə otura bilmirsə, bələdiyyələrdə adi bəyənmədiyimiz bələdiyyələrdə belə müxalifətin bir nümayəndəsi otura bilmirsə, söhbət hakimiyyətin təqdim etdiyindən getmir ki, bu müxalifət partiyaları. Mən o yerə də girmək istəmirəm. Amma bələdiyyələrdə belə əgər bizim xalqın səsini müdafiə edənlər oturmursa, bir nəfər deyil, beş nəfər, bir nəfər xanımımız vardı,
Vəfa xanım, bilirsiniz ki, Xol Qaraqaşlı kəndində Neftçalada o tək başına nə qədər mübarizə apardı, hər birimiz dəstək olduq ona. İndi təsəvvür eləyin, bütün müxalifət birləşib də seçkilərdə ən azından funksional əməkdaşlıqlar etmək olar da, seçkilərdə indiyə qədər birləşib də, birlik nümayiş etdirib də, xalqın səsini topladıqdan sonra o səsin qorunması üçün də birlik nümayiş etdirsəydi, hakimiyyət bir nəfərin, iki nəfərin səsini oğurlaya bilərdi, doğru mu? Amma onlarla xalqın səsini toplamış adamın səsini oğurlayıb da onun mandatını əlindən ala bilməz ki, biz nədənsə cari məsələlər üzərində mübarizə aparırıq. Bugün nə olacaq, bugün nə etdim, nəyi qazandım, nəyi əldə etdim deyil. Biz uzun müddətli xəritələr cızmırıq. Nə siyasi institutlar olaraq, nə vətəndaş cəmiyyətləri olaraq, nə də hakimiyyət olaraq. Biz təəssüf ki, get-gedə də bir-birimizi oxşamağa başlayırıq. Nəhayətində Azərbaycan hakimiyyəti verilən ağıllı təklifləri dinləməlidir ən azından. Sizin də efirinizdən nə qədər Ümid Partiyasının təklifləri olub? Nə qədər Azərbaycanın... Heç birimi icra olunmayıb, həyata keçməyib. Biz necədə icra olunmaq məsələsi bundan ibarətdir ki, Zahar bəy, onlar işinin onun hansını bilmirlər. Biz təqdimat veririk, təkliflər irəli sürürük, təkliflər yarım yamalaq həyata keçirilir və nəticəsi olmur. Ya, ən azından söhbət ondan getmir ki, sən kimisə dəvət edib nəsə edəsən. Amma məsuliyyəti bölüşmək lazımdır. Mən iqtidarı da kənara qoyuram, müxalifətçiliyi də kənara qoyuram. Azərbaycan naminə biz birliyi olmalıyıq ki, nəhayətində Cənubi Qafqazda vəziyyət çox ağırdır. Baxın, beynəlxalq təşkilatlar üzərimizə gəlir, Rusiya bir tərəfdən bizi sıxır. Əgər Azərbaycanda xalq, cəmiyyət güclü olsaydı, siyasiləşmiş olsaydı, Azərbaycanda müxalifət seçkili orqanlarda təmsil olunsaydı sözün əsl mənasında Azərbaycan insanının sözünü deyəndən söhbət gedir. Əgər onlar təmsil olunsaydı, Rusiya heç bir zaman öz caynağını Azərbaycanın üzərindən formalaşdıra bilməzdi. Bugün görürsünüzmü, Rusiya Cənubi Qafqazda labirintə düşüb, Ermənistan üzərindən çox narahatlıq düşünür ki, Paşinyanı devirsin, Rusiyanın qüvvələri, Rusiya pərəst qüvvələr hakimiyyətə gəlsin. Nə üçün çalışır? Çünki görür ki, Ermənistan əlindən çıxır. Gürcüstan artıq əlindən çıxıb, Ermənistan əlindən çıxmağa doğru gedir. Cənubi Qafqazda bir tək qalır Azərbaycan. Əgər Ermənistanda qərbi dəstəkləyən, qərbə inteqrasiya edən hakimiyyət qüvvəsi demək, seçkiləri qazansa, Azərbaycan üçün çox çətin olacaq və Rusiya bütün hirsini, hikəsini, öfkəsini də demək, Azərbaycan üzərindən çıxacaq, Azərbaycan üzərindən bütün siyasətini quracaq və biz yenə də Rusiyanın asıllığından, asılı vəziyyətinə qalacaq ki, aman digər torpaqlarımızda ən azından itirməyək. Biz siz necədir? Sabahsı gün əgər Ermənistan qərbə inteqrasiya etdiyi zaman Azərbaycan öz əhalisini, Qarabağ əhalisini təcili surətdə köçürməsə, təhlükəsizliyin təmin olunmasından sonra təbii ki, onların yaşam təhlükəsi olmamalıdır. Onu köçürməsə, Ermənistan çox ciddi cəhddən oradan ərazisiyə öz vətəndaşlarını köçürəcək və Dağlıq Qarabağın statusu artıq sual altına düşəcək və təhlükə ilə qarşılaşa biləcək. Ona görə də Azərbaycan hakimiyyəti, Azərbaycanın mövcud iqtidarı sürətlə daxildəki problemləri həll etməlidir, islahatlar aparmalıdır. Daha sistem dəyişmədən eyni sistemlə bir naziri çıxardıb yerinə başqa naziri və yaxud da ki, bir naziri həbs edib, bir icra başçısını həbs edib də, məgər Azərbaycanda icra başçılarının hər biri eyni sistemdə deyirlərmi? Nə qədər onlarla Azərbaycanda nazirlər də icra başçıları da həbs olunub? Dəyişən bir şey varmı? Yoxdur, çünki sistem eyni sistemdir. Eyni sistemin üzərindən demək, fəaliyyət göstərirlər. Dəfələrlə də qeyd etmişdim ki, Azərbaycanda məmur Azərbaycan xalqına xidmət etmədiyinə görə vurulmur. Azərbaycan hakimiyyətinə xidmət etmədiyinə görə vurulur. Nəhayətində Azərbaycan hakimiyyəti anlamalıdır ki, biz hər birimiz bir gəminin içindəyik və o gəmi batan zaman, o gəmidə bir deşik açıldığı zaman bütün Azərbaycanın taleyi sual altına düşür. Baxın, elə dediniz, məmur xalqa xidmət etmədiyinə görə bu günlərdə Tərtərin siz orada namizəd olmuşsunuz. Tərtərin icra başçısı Müstəqim xanımın hərəkətini gördünüz. Bəli, paylaşım eləmişdim mən onu. Bəli. O bidinə fasonuna baxın, onun açıqısına baxın. Danışıq tərzi vətəndaşına, sanki baxın. İcra başçısı deyil. Yəni, bu adamı azad etmək üçün başqa nə lazımdır? Məsələ bilirsiniz nədir, Zahar bəy? Təəssüflər olsun ki, biz çox danışırıq Müstəqim Məmmədovdan. Onun görüntüsü yoxdur. Həttən belə artıq çox danışdı. Qəşən görüntüsü var ya onun. Bu kostyumda zatda normal şəkildir bu. Aha. Geyim insanı dəyişmir də, yəni nə qədər eləsə bu dövlət məmurudur. Dövlət məmurudur, yəni onun mahiyyəti budur. Adam dövlət məmuru olsa da xalqın məmuru deyil.
Xalqın haqqını verən adam deyil. Mən dəfələrlə bununla bağlı danışmışam, bütün videoları hər zaman paylaşıram. Bəzən hətta qərəzli mövqeydən çıxış etdiyimi, təəssüflər olsun ki, Azərbaycanda hətta müxalifət tərəfindən də mövqelər sərgilədiyini iddia edən bəzi jurnalistlər belə Müstəqim Məmmədovun tərəfini saxlayırsa, müdafiə edirsə, mən onda məhtər qalıram ki, necə Müstəqim Məmmədov kimi bir icra başçısını, insan kimi onu özü bilər, necə həyat sürür, ümumiyyətlə kimə qarşı münasibəti necədir, fərd olaraq o bizi heç birimizi maraqlandırmır. Amma sən dövlət məmurusansa, sən mütləq şəkildə xalqın haqqını müdafiə etməlisən. Adamı çəkirlər. Sənin narahatlığın nədəndir ki, sən adama belə qeyri-etik tərzdə davranış, belə mədəni formada olmayan bir davranış sərgiləyirsən və biz onu dediyimizə görə dəfələrlə Müstəqim Məmmədovun öz başınalıqlarını, qanunsuz əməllərini dedikcə hakimiyyət onun üzərindən keçir. Bəlkə də biz bir nə vaxtsa ondan danışmasaq, həmin məmurlardan danışmasaq, hakimiyyət onun vəzifəsini alır. Amma etmir ki, prezident yaranmasın. Müstəqim Məmmədov xalqın sözü ilə vəzifədən getdi. Başlıqlı bir yazılar təsəvvürünü paylaşsa, hakimiyyətin durumu nə olar? Sizcə o olsa daha yaxşı olmaz mı? Yəni digərləri üçün dərs olar. İndiyə qədər nə qədər məmurlar tutulub Zaur bəy? Dərs olub mu digər məmurlara? Gözü çıxan qardaşlarından nəticə çıxarmırlar. Çıxarda bilmirlər. Yəni hər kəsin ümumiyyətlə niyə görə etmirlər? Bu da çox maraqlıdır. Çox sualınız yerində oldu ki, niyə görə bunu siz etmirsiniz? Nəyə güvənirsiniz? Sabahsı gün bu sizin də başınıza gəlməyəcəyindən necə sığortalısınız? Yəni buna görə də bütün hallarda baxın, xalqın sözü ilə hətta vəzifədən alınmışlar olsa icra məmurları ona görə rahatdırlar ki, hakimiyyət prezidentin yaranmasına imkan verməyəcək. Çünki başqa bölgələrdə də, başqa rayonlarda da xalq bütün icra başçıları demək olar ki, 80% deyək. 80% icra başçısı xalqın istəyini, xalqın maraqlarını müdafiə etmir. Müdafiə etmədiyinə görə də həmin insanlar təsəvvür edin ayağa qalxsa nə baş verə bilər? Biz bunu istəmirik. Biz istəyirik ki, hakimiyyət nəhayətində anlansın ki, ölkədə qarşı durma yaratmağın yeri deyil. Ölkədə ixtişaşların yaranmasının zamanı deyil. Bugün biz dörd tərəfdən də, əgər az qala dörd tərəfdən də düşmənlə, onun baskıları ilə, təzyiqləri ilə üz-üzə isə, qarşı-qarşıya isə daxildəki məsələləri həll etmək ən azından hakimiyyətin işidir ki, sabah Rusiya ilə bağlı bir masaya oturanda rahat şəkildə deyə bilsin ki, mənlik deyil, mənim məsuliyyətim var xalqın qarşısında, məsuliyyətim var siyasi institutların qarşısında, müxalifətin, vətəndaş cəmiyyətlərinin, kütləvi informasiya vasitələrinin qarşısında mənim öhdəliyim var deyib də, Rusiya nə edəcək? Azərbaycanda bir yerdə, iki yerdə, üç yerdə təxribatlar, zaten illərdir bu təxribatları törədir. Ölmək ölməkdir, xırıldamaq nə deməkdir? Nəhayətində də biz danışırıq, çox danışırıq. Amma nəticələr yenə də danışacağıq, düzələnə qədər danışacağıq. Vaxt vardı ki, ümumiyyətlə biz televiziyalara çıxa bilmirdik, televiziyalarda çıxıb sözümüzü deyə bilmirdik. Yenə də deyirəm, negatif, çox negatif olmağın tərəfdarı deyiləm. İnsanları da negatif kökləmək istəmirəm. Əgər adamlar, hər kəs internet televiziyalarından fikirlərini səsləndirdiyi kimi qurumlarda da öz haqlarını tələb etməyi bilsələr, bilirsiniz ki, hakimiyyətin mənbəyi xalqdır. Xalq birlik olarsa, xalq demokratik mühitin formalaşmasında birinci növbədə siyasi institutların böyük rolu olmalıdır. Siyasi institutlar da bir araya gələ bilmirsə, Zahar bəy, təəssüf ki, hakimiyyət də, biz artıq hakimiyyətin o zaman dəyirmanına su tökmüş kimi oluruq və cəmiyyət də bilmir ki, kimin yanında dayansın. İlkin növbədə Azərbaycanda hakimiyyətin üzərinə düşən vəzifə, hakimiyyətin etməli olduğu, bugün odur hakimiyyətdə, bugün o səlahiyyətlidir. Onun üzərinə düşən vəzifə ölkədə sözün əsl mənasında islahatlar aparmalıdır. Daha bir icra başçısını çıxardıb, digərini yerinə başqasını, bir rayonun icra başçısını çıxardıb, o bir rayonun icra başçısı etməklə deyil. Sözün əsr mənasında islahatlar aparmalıdır, demokratik mühitin yaradılması istiqamətində, cəmiyyət arasında demək, təbliğatlar gedməlidir, təlimlər keçilməlidir, siyasi institutlar, vətəndaş cəmiyyətləri, kütləvi informasiya vasitələri ilə, dövlət televiziyalarına fərqli düşünənlər çıxmalıdır mütləq dövlət mənafiyi tərəfindən. Heyif ki, biz dövlət fəlsəfəsini mənimsəməmişik hələ də. Çünki dövlət fəlsəfəsini mənimsəməməyimizin səbəbi 1918-ci il Cumhuriyyətindən sonra 70 illik Rusiyanın əsarətində qalmağımız, daha sonra 92-93-cü illərdə torpaqlarımız işğal olundu. İşğal nəticəsində biz sındırıldıq cəmiyyət olaraq, əzildik, diz üstə çöktük. İndi özümüzə gəlməyə çalışırıq. Özümüzə gəlməyə çalışdığımız ərəfədə də bir də belimizdən gərək vurmasınlar. Ona görə də mütləq şəkildə yenə də birlik olaraq
dəfələrlə bunu qeyd etmişik. Bəzən bir də görürsünüz ki, cəmiyyətdən suallar verən olur ki, kimdən birlik olacaq? Biz ən azından milli kimliyindən asılı olmayaraq Azərbaycan vətəndaşı olan və səlahiyyətlilər olan hər kəs anlamalıdır ki, biz bir gəminin içindəyik. O gəmi batsa, hər birimiz batacaq. Doğrudur. Çox sağ olun, Tamil xanım. Başqa bir sözünüz qaldısa, buyurun. Çox sağ olun, təşəkkür edirəm dəvət üçün. Sağ olun. Belə dəyərli izləyicilər, sonda istəyirəm sizi media qrupumuz adından verilmiş bəyanatla tanış edim. İşğaldan azad edilmiş Kəlbəcər rayonunun Suzluq kəndi istiqamətində hərəkətdə olarkən KAMAZ markalı sərnişin avtomobilinin minaya düşməsi və avtomobildə olan xidməti vəzifələrini yerinə yetirmək üçün Kəlbəcərə ezam olunmuş ASTV telekanalının operatoru Siraj Abuşov və Azərtac Xəbər Agentliyinin əməkdaşı Məhərrəm İbrahimovun həlak olması ilə bağlı Reaksiya Media Qrupu beynəlxalq təşkilatlara müraciət edib. Reaksiya Media Qrupu MMC-nin mülki şəxslərin və media nümayəndələrinin həlak olması ilə bağlı bəyanatı 4 iyun 2021-ci il tarixdə saat 11 radələrində xidməti vəzifələrinin icrası ilə əlaqədar işğaldan azad edilmiş Kəlbəcər rayonuna ezam olunmuş televiziya kanallarının və xəbər agentliklərinin əməkdaşlarının olduğu KAMAZ markalı sərnişin avtomobilinin rayonun Suzluq kəndi istiqamətində hərəkətdə olarkən tank əleyhinə minaya düşməsi nəticəsində 3 nəfər Siraj Abuşov, ASTV telekanalının operatoru Məhərrəm İbrahimov, Azərtac Xəbər agentliklərinin əməkdaşı Arif Əliyev, rayon icra hakimiyyətinin başçısının Suzluq kəndi inzibati ərazi dairəsi üzrə nümayəndəsinin müavini həlak olub. Sürücü də daxil olmaqla digər 4 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri almaqla xəstəxanaya yerləşdiriliblər. Bu faciə 10 noyabr 2020-ci il bəyanatından sonra Ermənistana Kəlbəcər də daxil olmaqla digər 3 rayonun işğaldan azad edilməsi üçün verilən möhlətdən necə istifadə etdiyini bir daha göstərir. Zəruri olaraq xatırladaq ki, Azərbaycanın işğalda saxlanılan Ağdamda daxil olmaqla Füzuli, Zəngilan, Qubadlı və s. rayonları tamamilə xarabazara çevrilmişdi və bunu artıq o rayonlara səfər edən diplomatlar, əcnəbi media nümayəndələri də öz gözləri ilə görüblər. Azərbaycan tərəfi Ermənistanın beynəlxalq humanitar hüququ, o cümlədən 1949-cu il Cenevre konvensiyalarını kobud şəkildə pozaraq Azərbaycan ərazilərində məqsədli şəkildə və geniş miqyasda minalar bastırılması məsələsini davamlı şəkildə beynəlxalq müstəvidə qaldırır. Xatırladırıq ki, bir müddət öncə Kəlbəcər istiqamətində Azərbaycan ərazilərinə daxil olaraq ərazidə yolların minalanmasına yönəlmiş təxribat törədərkən Ermənistan silahlı qüvvələrinin bir qrupu saxlanılıb. Ermənistanın sərgilədiyi bu mövqe regionda sülhün və təhlükəsizliyin bərqərar olmasına çox ciddi əngəllər yaradır. Bugün isə artıq xidməti vəzifələrini yerinə yetirən iki jurnalist mina partlayışında həyatını itirib. Mülki azərbaycanlıların öz vəzifə borclarını yerinə yetirərkən mina qurbanına çevrilməsinin bütün məsuliyyəti Ermənistanın üzərinə düşür. Reaksiya Media Qrupu olaraq beynəlxalq ictimaiyyəti Ermənistanın beynəlxalq öhdəliklərini kobud şəkildə pozmasına, o cümlədən məqsədli şəkildə minalar yerləşdirmək siyasətinə göz yummamağa və Ermənistandan beynəlxalq hüquq qarşısında üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməsini tələb etməyə çağırırıq. Belə, dəyərli izləyicilər, diqqətinizə görə təşəkkür edirəm. Gəlin, nə olur olsun, hər şey Azərbaycan üçün, hər şey vətən üçün deyək və birliyimizi, həmrəyliyimizi qoruyaq. Çox çətin bir dövrdəyik. Bu dövrü yalnız bu birlik, həmrəyliklə keçə bilərik. Bir neçə dəqiqədən sonra saat 20:00-da yenidən canlı yayımda olacaq. Sağ olun.